İctimai nəqliyyatı istifadə eləməyin ən üstün cəhəti nədir deyə soruşsanız, bircə dənə arqument deyərəm. İnsanları oturub sakitcə analiz eləmək. Bu günləri vapur səyahətimdə bir dənə dərs aldım. Dərs deməzdim, hətta buna nəticə çıxartdım. Suallarla özlə. Baxın, hər kəs bir yerə tələsir, amma kim hara tələsdiyini tam olaraq bilir. Hər kəs bir şeylər dinləyir, amma kim özünün daxilindəki hissləri dinləyə bilir? Hər kəs birilərini qucaqlayıb ona hisslərini ötürür, amma kim həqiqətən də içindəki hisslərin ona nə ötürdüyünü anlaya bilir? Hər kəs biriləri ilə söhbət eləyir, amma daxilinin ona tam olaraq nə demək istədiyini anlayırmı? Hər kəs nəfəs alır, yeriyir, amma həqiqətən neçə nəfər yaşayır, hiss eləyir. Hər kəs bir zamanın keçib getməsini və gələcəyin gəlməsini gözləyir, amma kim hal-hazır ki, anının dadını çıxardır? Məncə, çox önəmlidir.